Hemoqlobinin əvəz olunmaz xüsusiyyəti ondan ibarətdir ki, bu element oksigeni ağciyərlərdən alıb bütün toxuma və orqanlara daşıyır. El arasında qan artırmaq tanıdığımız ifadəsi əslində elə hemoqlobinin artırılmasıdır və bunu bir neçə üsulu var. Çuğundur. Çuğunduru həm çiy halda yemək, həm də çuğundur şirəsini qəbul etmək eyni təsirə bərabərdir. İç burnu dəmləməsi. İç burnu dəmləməsi qanın artırmasına səbəb olmaqla yanaşı, həm də immunitetinizi qüvvətləndirəcək. Yer kökü şirəsi. Yer kökünün təsirini görmək üçün onu həftə ərzində 34 dəfə qəbul etmək lazımdır. Bal və qoz fındıqdan ibarət qarışıq. Bu qarışıq nəinki qanınızı artıracaq, həm də qüvvələrinizi bərpa edəcək. Çiyələk. Çiyələyi səhər erkən qəbul etmək daha məqsədə uyğundur. Sonda isə gündəlik qida rasionunuzda diqqətlə yanaşıb, aşağıdakı təqdim olunan ərzaqların gündəlik qəbulunu artırmaq lazımdır. Qaraciyər, mal əti, qoyun əti, qarabaşaq, alma, moruq, nar.